Salam, hər vaxtınız xeyir olsun, dəyərli kanal izləyicilərimiz. Bu gün abşon rayonu Masazır qəsəbəsində marşrut xəttinə cəmi 10 metrlik məsafədə gördüyünüz iki mərtəbəli, dörd otaqlı evimizin təqdimatındayıq. Hörmətli izləyicilərimiz, ev dediyimiz kimi marşrut xəttinə 10 metrlik məsafədə yerləşir. Qapısına can asbadlı, 6 nömrəli məktəbə çox yaxın ərazidir. Evinin üz görünüşü bu cünnədir. Ən gözəl üstünlüklərdən biri də odur ki, sağında, solunda, önündə bir mərtəbəli evlərdir. Yəni həyətyanı sahəlinizə heç bir pəncərə baxmır. Yəni ki, istəyirdiniz ki, tək ev, bu da tək ev. Hörmətli izləyicilərimiz, 4 otaqdan ibarətdir. Mərtəbəsi manat betondur. Şəbəkə pəncərləri itiraj pəncərlərdən istifadə olunub. Açıq e, rəng çalarları ilə istifadə olunub ki, bu da evin gözəl görsəməyində üstünlük təşkil edir. Həyətyanı sahəsində görürsünüz ki, maşın axdamı avtomobil, avtomobil rahat çəkilə daxil ola bilər. Həyətə daxil olan avtomobil qapısı. Varverən meyvə ağacları var həyətyanı sahəsində. Yəni əsl kənd evini xatırladır. Düzdür, kənd evində həyətyanı sahə daha böyük olur, meyvə ağacları daha çox olur, amma ən azından xatırladır. Bu hissədə kombi üçün yer ayrılıb, görürsüz, kommunal xətlər çəkilib, tam hazır şəkildədir. Bütün kanal var, mərkəzi kanalizasiya sistemidir. Ev yerdən 4 daş kürsüsü var, daxil olub evin istəqtimadı. Evə daxil olarkən belə bir dəhliz bizi qarşılayır, otaqlara bölücü dəhliz vasitəsindədir. Evdə son tamamlanma işləri, bütün starın tamamlanması və pləkənlərin hazırlanır. Pləkənin valəskaları qoyulub tam hazır şəklə təhvil veriləcək. Evin üstün cəhətlərindən birini də xatırladacam. Bu hissədə ikinci mərtəbiyə qalxan pləkənlərin alt hissəsində belə bir planovkası var. İstifolda bu hissəyə yığılıb. İstifol haradib hamam otağı və birinci mərtəbədə yerləşən mətbəxinin döşəməsi ümumilikdə istifoldan təhsis olunub. Sol tərəfdə yerləşir evin belə bir geniş, işıqlı qonaq otağı. Detal izləcəyimiz. Qonaq otağında tavanda fiqurlar sport işıqları ilə bəzədilib. Döşəməsində laminat vurulub. Və Dediyim kimi, üstünlüklərdən biri də odur ki, evin mətbəxinin çox geniş olması. Yəni xanımlar ən çox mətbəxə üstünlük verdikləri üçün mətbəxinin həmişə geniş olmasını istəyirlər. Bu gün də bu evdə çox geniş mətbəx var. 6 metrinin 3 metrlik mətbəxdir, yəni 3 ölçüdədir. Rahat şəkildə mətbəx mebeliniz yerləşdirilib. Bu hissədə stol tutub oturub yeyə bilərsiniz. Mətbəxində bütün kommunal xətləri çəkilib, tam hazır şəkildə döşəməsində qranit materiallardan işlənilib və istikoldan təchiz olunub. 1-ci mərtəbədə yerləşən hələ tağ dəyərlərlə işlənmiş belə bir hamam otağı var. Və qalxaq 2-ci mərtəbənin təqdimatına ev Wi-Fi sistemi də təchiz olunub. Bütün kommunallar dediyimiz kimi var. Sənədlər qaydasındadır. Çıxarış mülkiyyət kubçadır. 3-cü mərtəbəsində yenə də gölçüsü dəhliz var. İstəyisizlənir, gördüyünüz kimi. 2-ci mərtəbədə 3 yataq otağı, 1 hamam, bir deyvana çıxışı var. Böyük yataq otağında hal-hazırda gördüyünüz kimi geniş yataq otağı var, pəncərəsi qarısı açıqdır. Ümumiyyətlə bu evdə bütün pəncərələrin qarısı açıqdır. Növbəti yataq otağı, dəyərli izləyicilərimiz. Qiymət də gözəl qiymətə təklif olunur. Cəmi 95 min manata təklif olunur. Ya müştərilə də qiymətdə endirim də olacaq. Bura isə uşaqlar üçün tərtib olunmuş yataq otağı idi. Bura hamam otağı. Burdan isə eyvana çıxışı var, dəyərli izləyicilərimiz. Birbaşa öz heyət yanı sahəsinə baxır, evin üzü gün çıxanadır. Gördünüz ki, bu hissədən birbaşa marshrut işləyir. 569 nömrəli marshrut işləyir. Bu 6 nömrəli məktəbə də çox yaxın ərazidədir. Qiymət yəni də xatırladım ki, 95.000 manata təklif olunur, təbii ki, real müştərilərə qiymət. Endirim də olunacaq. Kanalımıza abunə olmağı, videonu bəyənməyi unutmayın ki, ilçəncə belə gözəllərlərdən siz tanış olasınız. İzlədiyiniz üçün təşəkkür edirik.